اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. واللعن الدائم على أعدائهم أجمعين. السلام عليكم değerli izleyicilerimiz. Allah tebarek ve teala Ramazan ayın bütün oruç tutanlara, oruç tutma arzusunda olanlara kerim karar versin inşallah. Gelip çatmışıq Emirül Müminin Selamın şehadet günlerinde. Allah Ali Aleyhisselam'ın şehadetinde zamanı imamı başta olmakla bütün Ehl-i Beyt severlere sabır ve ecir keramet eylesin. Allah Emirül Müminin Selamın katillerine ve düşmanlarına ebedi lanet eylesin inşallah. Mövzumuz Hazreti İmam Mehdi Aleyhisselam kimdi? Mehdeviyet mövzusundadır. Gəlib çatdıq o yerə ki, İmam-ı Zaman Aleyhisselamın gəlişi üçün şərtlər lazımdır. O şərtin ikisini ərz elədiyi, daha doğrusu üçün ərz elədiyi və bu ərz elədiyi ki, ikisi var. Üç və dördüncü şərt yoxdur. Olmayan şərtlərdən biri budur ki, İmam-ı Zaman Aleyhisselamın 313 dənə layiqli dostu, yer üzərində bu sayda dostu yoxdur. Misal üçün, örnək üçün, mən bir dənə hədis ərz edirəm. Səhl ibn-i Həsən Xorasani İmam-ı Sadiq Aleyhisselamın huzuruna gəlib təklif verir. Deyir, ağa Əməvilərlə Əbbasilər toxuşub, siz qiyam eləsəz əgər, hakimiyyəti ələ keçirdə bilərsiniz. Dostunuz da çox. Təkcə İmam Sadiq Aleyhisselamın ilə 4000 tələbəsi vardı. Həzrət buyurdu ki, işarə elədi. O sayda qarşıda bir dəstə qoyun otlayırdı, ya keçi otlayırdı. O sayda əgər həqiqi dostum olsa, qiyam eləyərəm. Səhl ibn Həsən Xorasan deyir, İmam daxil oldu içəri. Mən saydım, gördüm 17 və ya 19 qoyun ya keçi otlayır. Yəni, hələ imamın təkcə 4000 tələbəsi vardı, 313 say düzəlməmişdi. O gün ərz edirəm, İmam Hüseyin Əleyhisselamın ətrafına 12000 məktub yazsalar da, amma cəmi 72 nəfəri imamın yanında dost olaraq qaldı. İmam-ı Zaman Aleyhisselamın o 313-ün düzəltmək, yəni o sayı düzəltmək bizdən asılıdır. Biz o sayı, o şərait yaratmalıyıq. Yəni İmam-ı Zaman Aleyhisselamın gəlişinin üçüncü şərti yoxdur. O şərti, o zəmini biz formalaşdırmalıyıq. Biz onlardan birinə çevrilməyə çalışmalıyıq inşallah. Və dördüncü şərt isə bütün bəşərin bu hüzura hazırlığı və arzusu olmalıdır. Və bütün bəşəri bu zuhur saadətə çatdıracaq. Bəşər ümumiyyətlə bu hakimiyyəti həzm eləmək qabiliyyətinə malik olmalıdır və daim bu zuhur üçün çalışmalıdır. Amma hardadır ki, bəşərin başı dünyaya qarışıb, hələ o ədaləti qaldırmağa hazır deyirlər. Özünün zülmətdə olduğun bəşər dərk eləmir. Zülmətdə olduğunu dərk eləsə, İmam-ı Zaman Əleyhisselamın zuhuru üçün bəşər çalışır. Yaxşı. Dört tane şart dedi. Bəs zuhur ne vaxt baş verəcək? Zuhurun vaxtı ne vaxtı? Bu zuhurun vaxtı imam severleri çok narahat edir. Ama deyir ki, bəs, hatta özür istəyirəm, şəkkə düşənlər olur. İmam-ı Zaman Aleyhisselam ne vaxt gələcək? İmam-ı Zaman Aleyhisselamın zuhur əlamətlərin deyə bilərik. Zuhurun ne vaxt olacağın Allah yanındadır. Ama biz o əlamətlər deyirik. Bu əlamətlərdən qəti olan var, qeyri-qəti olan var. Yəni, hətmi və qeyri-hətmi var. Ola bilsin, bəziləri hədislərdə gəlir, baş verməsin deyir, ya baş verib keçib. Amma əsasən, inşallah əlamətlərin sayacaq ki, 5 dənə mütləq əlamət var. Amma İmam-ı Zaman Aleyhisselamın zuhuru nə vaxt baş verəcək? İl demək özü hədisdə gəlib ki, Kədibəl vəqqatun, vaxt deyənlər yalancıdırlar. Ümumiyyətlə, mən burada bir möhtərəzə cümləsi olaraq çıxım.
Mehdeviyyətə vurulan zərbələr var öz tərəfimizdə. O zərbələri tez tez sayım inşallah, söhbətimizi qaldığı yerdən davam edək. İmam-ı Zaman əleyhissalamı görməyi iddia eləmək bu özü məhdəviyyətə vurulan bir zərbədir. Biz demirik görmək mümkün deyil. Məsələn, o gün ərz elədim, Seyyid Mehdi Bəhrürrum, Müqəddəs Ərdəbili görüblər İmam-ı Zaman əleyhissalamı, amma suyu istifadə edəməyiblər. Heç özləri həyatda olanda bundan söhbət açmayıblər, dükan açmayıblər, pir düzəltməyiblər, mürid toplamayıblər. Deməli, mülaqat mümkündür, iddia yanlışdır. İddia səhvdir. İmam-ı Zamanla görüşmək mümkündür. Allah biz də o şəxslərdən qərar versin. Amma iddia eləyəsən ki, mən görüşdüm, bu məhdəviyyətə vurulan zərbədir. İkincisi, zuhurun əlamətlərin zamanda baş verən hadisələrlə uyğunlaşdırmaq. Məsələn, deyəsən ki, hə, daha filan yerdə səs gəldi, şəhərin filan nöqtəsində qeybi bir səs gəlib, daha İmam-ı Zamanın zuhur əlamətləridir. Suriyada filan hadisə baş verib, İraqda filan hadisə baş verib. Hə, daha İmam-ı Zaman əsələmin zuhur əlamətidir. Zuhurun o 5 dənə mütləq əlamətin ki, ərz edəcəyik, o əlamətləri zamanda baş verən hadisələrə uyğunlaşdırmaq. Bu da məhdəviyyətə vurulan bir zərbədir. Üçüncü zərbə, düşmən çox məharətlə istifadə edir. İmam-ı Zaman əleyhissalamı cəllad kimi təqdim edir. Deyir, İmam-ı Zaman əleyhissalam əlində qılınc gələcək və gəlib başlar kəsəcək. Bu özü bir dənə səhv təbliğ və səhv yanaşmadır. İmam-ı Zaman əleyhissalam Peyğəmbərin balasıdır. Peyğəmbərimiz ki, rəhmətullil aləmindir, necə gəlib Quran-ı Kərim Peyğəmbəri bu cür təqdim edir. Əşiddav ələl-küffar və rühəmau bəynəhum. Öz kafirlərə qarşı çox şiddətlidir Peyğəmbər, amma müsəlmanlar arasında çox rəhimlidir. Peyğəmbərimiz necə rəhmət nişanəsi olaraq, aləmlərə rəhmət olaraq gəlib, İmam-ı Zaman əleyhissalam da rəhmət sahibi olaraq gələcək, aləmə rəhmət yetirəcək. Deyirlər, gəlib müştehidlərin, alimlərin başını kəsəcək, öldürəcək. Niyə axı onu tanıyanı öldürsün İmam-ı Zaman? Bu xəyanətdir məhdəviyyətə. Gəlib niyə Vəhabi aliminin başını kəsməsin ki, üzr istəyirəm, bir ömür ya İmam-ı Zaman deyənin başını kəssin? Cəmaatı bu əqidədən soyutmaqdır. Niyə Netanyahunun, Yahudinin başını kəsməsin? Zuhur əsri kitabında Koronu yazır, hədis gətirir, buyurur ki, hətta zuhur olanda inşallah ağacın arxasında gizlənən siyonistin, Yahudinin bir nümayəndəsi olacaq, ağac qışqıracaq, ağanı səsləyəcək ki, ağa, mənim arxamda da bir nəfər gizlənib. Allahın höccəti, Allahın sifətləri ilə gələcək. Quran 114 surə gətirib, Quran-ı Kərim, onun 113-ü Bismillahirrahmanirrahim ilə Rəhmanirrahim sifəti ilə gəlib. Hətta birində Tövbə surəsində Bismillah gəlməyib, onu da Nəml surəsində əvəz edərək 114 Bismillah ilə gəlib. Rəhman Rəhim sifəti ilə gəlib. İmam-ı Zaman əleyhissalam ilahi sifətlərlə, ilahi sifətlərin təcəllisi olaraq gələcək. İmam-ı Zamanı qatil kimi cavanlara, uşaqlara, ümumiyyətlə müsəlmanlara bu cür təqdim eləmək məhdəviyyətə vurulan zərbələrdən biridir. Və nəhayət məhdəviyyətə vurulan zərbələrdən biri də Vəqqatundur. Vəqqatun İmam-ı Zaman əleyhissalamın gəlişinə, zuhuruna vaxt deyənlərdir. Bu vaxt deyənlər niyə görə bir zərbə vurulur? Çünki ola bilər, məsələn, biz uşaqdır, deyərdilər 2000-ci ildə İmam-ı Zaman əleyhissalam gələcək, zuhur eləyəcək. 2000-ci il gələr, insan gözləyər, zuhur gerçəkləşməz, sınar insanlar, imanına xələl gələr. Ondan sonra psixoloji cəhətdən sınarlar. Allah eləməsin, əqidiyə xələl gələr. Ona görə vaxt demək İmam-ı Zaman əleyhissalamın gəlişinə məhdəviyyətə vurulan zərbələrdən biridir. Amma nişanələr və əlamətlər var, ərz edəcəyik inşallah xidmətinizə. Hədislərdə İmam-ı Zaman əleyhissalamın gəlişinə 70-dən artıq nişanə deyiblər. Amma bəzən biz bu əlamətləri əşrat-ü sahi ilə qarışdırırıq. Yəni, bir əşrat-ü sahi var, bir də İmam-ı Zaman əleyhissalamın zuhur əlamətləri var.
Əşrat-ı Sa'a qiyamət əlamətləridir. Peyğəmbərimiz sayır ki, Əşrat-ı Sa'a qiyamət əlamətləri, qiyamət bu vaxt baş verəcək. Onu İmam-ı Zaman Əleyhisselamın gəlişi ilə qarışdırmaq düzgün deyil. Bəli. Və hədislərə əsasən əlamətlər, hətmi əlamətlər var, bir də qeyri-hətmi əlamətlər, yəni mütləq olacaq əlamətlər var və bir də ola bilsin ki, deyilir bu əlamətlər heç baş verməsin. Belə bir əlamətlər var hədislərə əsasən. Onlardan 5 dənə, o əlamətlərdən deyilir 70 dənə, təqribən 70 dənə əlamət nişanə buyurulub. Onlardan 5-i mütləqdir. Bu 5 dənə mütləq baş verəcək və mütləq baş verəcək eləcə də İmam-ı Zaman əleyhissalam həmin əlamətlərdən dərhal sonra İmam-ı Zaman əleyhissalamın zuhuru gerçəkləşəcək. Bəli, o əlamətlərdən biri budur ki, Quruzi Süfyani. Quruzi Süfyani, Əbu Süfyanın nəslindən bir nəfər, məqsədi də Əbu Süfyan kimi əsl İslamla mübarizə eləyən bir nəfər çıxacaq ortaya. Nəsil şəcərəsi Yezidə çatacaq. İraqda və Şamda çoxlu qanlar tökəcək. Süfyanı onun adı deyil, hədislərdə Osman adı ilə deyirlər çıxacaq, amma belə deyək, ideoloji olaraq Əbu Süfyanın ideyasıdır. Bəzi hədislər buyurur ki, elə bu əlamət ümumi Əbu Süfyanın ideyası olacaq. Dünyada imamətlə bu günləri belə deyək, Xəvaricin, Əbu Süfyanın davamçıları var. Birbaşa işlərin, yüzlərin götürüblər. İmamətlə mübarizə edirlər, müharibə eləyirlər imamətlə. Hədislər bəzən bunu istəyirlər, yozalar deyirlər ki, belə bir əqidə çıxacaq ortaya. Nəinki bir şəxs, amma hədis deyir ki, Əbu Süfyanın nəslindən bir dənə Quruzi Süfyani çıxacaq. İmam Baqir əleyhissalam buyurur, Süfyanın Quruzi ilə çıxmağı ilə İmam-ı Zaman əleyhissalamın zuhuru bir anda baş verəcək. Yəni, Süfyanı xuruz edən kimi İmam-ı Zaman əleyhissalam zuhur eləyəcək. İkincisi, Xəsfun bil Beyda. Mədinədə Beyda çölü var, məscidi Şəcərə yaxınlığındadır. Allah nəsib eləsin gedənlərə, bir də nəsib eləsin getməyənlərə nəsib eləsin. Məscidi Şəcərədə biz ehram bağlayırıq həccə gedəndə, ya ümrəyə gedəndə. Məscidi Şəcərə yaxınlığında bir çöl var, adı Beyda çölüdür. Süfyanı qoşunla gələcək, həmin Beyda çölündə Süfyanın qoşunun o çöldə belə deyək, asımandan bir səs gələcək, əmr olunacaq yer ud onu və həmin Süfyanını qoşunla bir yerdə yer udacaq. Bu da Quran-ı Kərim məntiqidir. Tarixdə baş verib peyğəmbərlərin həyatında. Necə Musa peyğəmbərin düşməni Qarunu yer udub, hədislər buyurur və hətta Quran xəbər verir bizə, İmam-ı Zaman əleyhissalama da qeybi kömək gələcək. Babası peyğəmbər kimi qeybdən kömək gələcək. O İmam-ı Zaman əleyhissalama müharibəyə getmək istəyəndə Beyda çölündə yer Süfyanını inşallah qoşunu ilə bir yerdə udacaq. Bu da bir əlamətdir, hətmi bir əlamətdir. İnşallah elə əgər bir ideya olaraq da olsa, Allah inşallah yeri əmr eləsin, Süfyanın, Əhl-i Beytin düşmənlərini, o çürük əqidələrini uduzun inşallah. Və növbəti əlamət Xuruzi Yəmanidir. Yəmani, Xuruzi Yəmani nədir? Süfyaninin ideyalarının əleyhinə və yaxud da Süfyanı qoşunun əleyhinə Yəməndən bir dənə cavan çıxacaq, zuhur eləyəcək Süfyanı ilə müharibəyə getməyə. Quruzi Yəmani deyirlər. Yəmaninin Quruzi zuhur eləyəcək və İmam-ı Zaman əleyhissalama kömək olaraq gələcək inşallah. Onun da Quruzi və zuhuru İmam-ı Zaman əleyhissalamın zuhur əlamətlərindən, özü də mütləq əlamətlərindən. Dördüncüsü, yəni bayaq dedim məhdəviyyətə vurulan zərbələrdən də biri, bugün baş verən hadisələrə tətbiq edirlər o əlamətlərə, o uyğun deyil. Məsələn,
Diyorlar ki Husiler bugün der Yemen'de başkaldırıp ha bu İmam-ı Zaman İslam'a mesela Süfyan'ı akidesine karşısında yok. Husiler özleri hiçbir emelli akidede değiller. İmameti tam kabul edemeyenlerdi. İmam-ı Zaman İslam'ı kabul edemeyenlerdi. Onları bugün hemen alametler getirip o şahslara tətbiq eləmək yanlıştır ve belə de insanların akidesine helal getirir. Dördüncü mütləq əlamət İmam-ı Zaman Aleyhisselam'ın zuhurun əlamətlərindən sihi asimanıdır. Göydən gələn sədadır. Həmin bayaq ərz elədiyim Süfyanın qoşunu Bəyda çölünə çatanda göydən yerə əmr gələcək. Ey yer bu Süfyanı uddu. Qoşunu ilə bir yerdə həmin səda İmam-ı Zaman Aleyhisselam'ın əlamətlərindən biridir. Zuhur əlamətlərindən biridir. Başqa hədisdə gəlib ki, o səs Cəbrailin səsi gələcək. Cəbrailin səsi olacaq. Bu səda gələcək. Ya əhləl aləm innəl haqqə məaliyyin və şiəti. Ey dünya əhli. Bugünə qədər Şəkdə olsaz da amma haqq əmirul mümin əsəlam əleyhissalamın şiələri iləndir. Özü ilə və şiələri iləndir. Dünyaya Cəbrailin sədası gələcək. Ta dünyanı əhlin haqqı başa salmaqdan ötürü. Bu da İmam-ı Zaman Aleyhisselam aslında bir dana qeybi köməyin köməkdir bu əlamətdir. Beşinci əlamət, mütləq əlamətlərdən biri qətli nəfsi zəkiyyədir. Pak şəxsin öldürülməsi, qətli nəfsi zəkiyyə, günahsız bir şəxsin öldürülməsi. Bu nə vaxt baş verəcək? İmam-ı Zaman Aleyhisselamın Mədinədə Məkkiyə göndərdiyi nümayəndə olacaq. Məqam-ı İbrahimlə rükünün arasında, yəni orada bir dənə qarışqanı da öldürmək icazı yoxdur. Əmin məkandı Qaradaşla, Həcər-ül-Əsvədlə Məqam-ı İbrahimin arasında İmam-ı Zaman Əleyhisselamın Mədinədən Məkkiyə göndərdiyi nümayəndəni, o cavanı, günahsız cavanı orada öldürəcəklər İmam-ı Zaman Əleyhisselamın düşmənləri. Və bu zaman artıq İmam-ı Zaman Aleyhisselam zuhur edəcək. Bu 5 dənə əlamət zuhurun mütləq əlamətlərdir. Və yaxud da bu, ümumiyyətlə bu bir ideya da ola bilər. Məsələn, hədislər deyir, qətli nəfsi zəkiyyə ola bilər. Bir ideya da olsun, məsələn, zuhur öncəsi günahsız şəxslərin qanına əl batacaq nəfsi zəkiyyə. Günahsız şəxs obrazıdır. Günahsız şəxsləri öldürəcəklər. İmam-ı Zaman Aleyhisselamın zuhuru dərhal baş verəcək bu 5 dənə əlamətdən sonra. Yaxşı, belə bir inşallah sual da qoyaq. Neçə dəqiqə çatar ərz eləyərik. Çatmasa da inşallah gələn verilişdə arxasını davam edəyərik, davamını edəyərik inşallah. İmam-ı Zaman Aleyhisselamın zuhurundan öncə bəşərin vəziyyəti necə oladı? Bu da bir önəmli məsələdir. Hədislər əsasında bunu ərz edəcək inşallah. Əgər hədislər olmasaydı, bu qeybdən xəbər vermək kimi olardı. Məsələn, biz desəydik ki, İmam-ı Zaman Aleyhisselamın zuhurundan əvvəl bu hadisələr baş verirdi. Bu, bir növ falsılıq və yaxud da qeybdən xəbər verməyi iddia eləmək kimi çıxardı. Amma əlhamdülillah Rəbbil aləmin ki, məsumlardan bizim həmin zaman haqqında bəs qədər hədislərimiz var. Axır zaman haqqında, qiyamətin şərtləri haqqında hədislərimiz var bəs qədər. Bu əlamətlər birbaşa zuhurla əlaqəsi olmasa da, amma zuhur öncəsi baş verəcək əlamətlərdir. Zuhurdan qabaq bəşərin vəziyyəti. Bu hədislər bəzən insanların fərdi, və ya ictimai vəziyyətləri haqqında məlumat verir. Çox təəssüf olsun ki, mənfi xislətlər baş verəcəyi xəbər verilir. Çox hədislərimizdə heç bu zamanda, axirət zamanda, yəni İmam-ı Zaman Aleyhisselamın zuhur öncəsi zamanda heç belə müsbət hadisələr az xəbər verilir. Yəni, əksərən hədislər mənfiliklərlə dünyanın dolduğunu xəbər verir. Zaten İmam-ı Zaman Aleyhisselam'da belə bir zamanda zuhur edəcək ki, dünya ədalətsizliklə və haqsızlıqla, bərabərsizliklə dolanda Ağa İmam-ı Zaman Aleyhisselam zuhur edəcək inşallah.
Yani çok teessüfler olsun. Can da menfeliler haber verir. Mesela hadisten inşallah bazılarına işareyle bir risaleye vaktimiz var. İmam Sadık Aleyhisselam buyurur. Bir zaman gelecek, şahs bir gün bir neferi aldatmasa narahat olacak. Özün zarara düşmüş, zarar etmiş hesap edecek. Bugün geldi gitti, ben kimseni aldata bilmedim. Çok belə deyək, ürək ağrıdan bir hissdir ki, ürək ağrıdan bir məsələdir ki, bugün elə zamanımızda bu var. Yəni bugün insanların məqsədi bir-birini aldatmaqdır. Ancaq bazarlarda və yaxud da ticarət aləmində, siyasət aləmində, ictimai aləmdə cəmiyyət bir-birini şiddətli şəkildə aldadır. Subhanallah, hər tərəfdə, hər tərəfdə aldadır. İmam-ı Zaman İslam buyurur, bir gün şəxs bir nəfəri aldatmasa, həmin gün özün zərərə düşmüş hesab edir və çox narahat olar. Deyər, mən bu gün bir şey qazanmadım maddi cəhətdən. Hədis belədir, وَرَأَيْتَ الرَّجُلَ اِذَا مَرَّ بِهِ يَوْمًا Gələr gün keçər kişiyə, amma görərsən ki, aldatmasa, həmin kişi özün zərərə düşmüş hesab edir. Məsələn, və yaxud da və ya zamanların ən şərri olacaq, man buyurur, kişilər özlərin qadınlara, qadınlar özlərin kişilərə bənzədəcək. Belə bir hədisimiz də var. Əli əleyhissalamdan da hədis. Həzrət buyurur, yədharu fi axiri zaman nisbətun kaşiyatun, kaşifatun ariyat daxilatun fil fitən daxilatun fil fitən minəd təbərrücatun minəd din mailatun ilə şəhəbat musriatun ilə ləzzat müstəhillatun lil muharramat fi cəhənnəmə xalidat huvə şərrül əzminə. Bu hədisin mənbəsi müntəxəbül əsərdədir, səhifə 462-də. Həzrət buyurur, axirət zamanda bir qadınlar çıxacaq, kaşifatun ariyat, çılpaq zamanımız o zamandır ki, qadın ismət rəmzidir, amma qadın çılpaqlaşıb. Çox təəssüf olsun ki, vaxtımız burada sona çatır. Mən hədisin haqqı qalar boynumuzda, hədisi sona qədər oxumasam, İnşallah yadınızda qalsın ki, gələn verilişimizdə Əli Əleyhissalamın bu hədisindən, axirət zaman barəsində olan hədisindən inşallah başlayarıq. İnşallah sizin xidmətinizə axirət zamanın və zuhur öncəsi İmam-ı Zaman Əleyhissalamın zuhurundan əvvəl cəmiyyətin necə halda olacağı barəsində məlumat verərik. Allahın verəmizə cəlal hörmətinə Allah zamana İmamının zuhurunu təcil etsin. Bizi zuhura əməli şəkildə hazırlananlardan qərar versin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahın amanında olasız. Gələn görüşlərə qədər inşallah.